Hər vaxtınız xeyir, hörmətli dinləyicilər, əziz tamaşaçılar, sizi Osman Qızı Tele Studiyasının efirində xoş gördük. Bu günləri mən Qubad Badoğlu, Azərbaycan Demokratiya Rifah Hərəkatının sədri olaraq Azərbaycanda yaxın zamanlarda gözlənilən qiymət artımı barədə danışmaq istəyirdim. Eyni zamanda hesab edirəm ki, bu artımın əsas mənbələrindən biri məhz indiyə qədər Azərbaycan iqtisadiyyatında müşahidə olunan problemlər və İnsarçılıq, korrupsiya və hesab edirəm ki, həm də Azərbaycanda əmək haqqlarının və digər sosial ödənişlərin artırılması hesabına dövrəyə çıxacaq böyük miqdarda vəsaitlərlə bağlıdır. Azərbaycan yaxın zamanlarda bu minimum əmək haqqının 250 manata çatdırılması və eyni zamanda hüquq mühafizə orqanlarının, əməkdaşlarının, hərbi qulluqçuların, eləcə də diaqnostikadan keçmiş təhsil işçilərinin və digər sahələrdə çalışan büdcə sferasında işləyənlərin əmək haqqının artımını gözləyir və bildiyiniz kimi bu barədə verilmiş fərmana görə sentyabrın 1-dən bu həyata keçiriləcək və sentyabrın 1-dən etibarən Azərbaycanda rəsmi olaraq hökumətin dediyi kimi sosial islahatların əslində bu dırnaqarası istifadə olunan bir termindir, ikinci fazası başlayacaq və sosial islahatların ikinci fazası çərçivəsində son 4 ayda bu iki büdcə ilində Azərbaycanda sosial sahədə müəyyən dəyişikliklər vəd olunur və ilk növbədə minimum əmək haqqının artırılması, minimum pensiyanın qaldırılması hesabına Azərbaycanda aşağı olan ödənişlərin yüksəlməsi gözlənilir. Əvvəla qeyd edeyim ki, bu il üçün bütün bunların həyata keçirilməsinə 620 milyon manat vəsait ayrılmışdı, amma sonda bəlli oldu ki, bu məqsəd üçün dövlət büdcəsindən ən azı 2,3 milyard manat vəsait tələb olunacaq və bu vəsait yalnız cari il üçün nəzərdə tutulduğu növbəti il üçün isə 3 milyard manat vəsait dövlət büdcəsindən ayrılmalıdır ki, indiki səviyyədə minimum əyaqını, minimum pensiyanı və fəaliyyətə büdcədə sferasından maliyyələşən təşkilatlarda əmək haqqlarının artımını təmin edə bilsinlər. Azərbaycanda 2018-ci il üçün 7 milyard 196,5 milyon manat məbləğində vəsait xərclənib iqtisadi təsnifata uyğun olaraq sosial yönlü məqsədlər üçün, yəni bu əvvəlki ilə müqayisədə 7,6% çox idi. Ümumiyyətlə həmin xərclərin tərkibində əməyin ödənişi ilə bağlı xərclər 61,3% təşkil edirdi və bu deməkdir ki, 2018-ci ildə əməyin ödənişi bölməsi üzrə xərclər 4 milyard 411 milyon manat olubdur. 2019-cu ildə əməyin ödənişi üzrə xərcləmələr 6 milyard 711 milyon manat gözlənilir. 2020-ci ildə isə bu 7 milyard 411 milyon manat məbləğində olacaq. Bu deməkdir ki, 2019-cu ildə əməyin ödənilməsi xərcləri 2018-ci ilə nisbətən 52,1%, 2020-ci ildə isə 68% artıq olacaqdır. Və bu artımlardan daha çox kimlər pay götürəcək? Və hesab edirəm ki, bu artımlardan daha çox pay götürən hüquq mühafizə orqanlarında çalışanlar olacaqdır. Çünki hüquq mühafizə orqanlarında çalışanlarla yanaşı Mərkəz Seçki Komissiyasının üzvləri, Daxili İşlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, Dövlət Sərhəd Xidməti, Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat Xidməti, Dövlət Miqrasiya Xidməti, eyni zamanda Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidməti, Ədliyyə Nazirliyinin Pentensiyar Xidməti, Tibb İdarəsi, Daxili İşlər Nazirliyinin, Daxili Qoşunlarının Baş İdarəsi, Dövlət Gömrük Komitəsi, Müdafiə Nazirliyi, Xüsusi Dövlət Mühafizə Xidmətinin hərbi qulluqçuları və xüsusi rütbəsi olan əməkdaşları, dövlət qulluqçu olmayan mülki işçiləri, eləcə də büdcədən maliyyələşən bir sıra təşkilatlarda çalışanların maaşı gələn aydan etibarən 1% artacaqdır. Yəni, burada əmək haqqı artımına məruz qalan orqanlardan biri də Mərkəzi Seçki Komissiyasının sədrinin, katibinin və sədrinin müavinlərinin, üzvlərinin əmək haqqısı artacaq və bu bilirsiniz ki, hansı məqsədlər üçün həyata keçirilir indiyə qədər ki, fəaliyyətində Mərkəzi Seçki Komissiyasının əsas funksiyası Azərbaycanda seçkilərin saxtalaşdırılması olubdur və bu məqsədlərə xidmət edən ayrı-ayrı ki, fərdlərin toplandığı və bütövlükdə hakim partiyanın təmsilçiləri olan Mərkəzi Seçki Komissiyası bundan sonra daha yaxşı belə deyək ki, mükafatlandırılacaqdır. Söhbətə götürəndə hesab edirəm ki, bu məsələ yalnız iqtisadi məsələ deyil, bu həm də siyasi bir məsələdir. Çünki yalnız Mərkəzi və
Daire Seçki Komissiyasının əməkdaşlarının deki hakim partiyanın təmsilçiləri olan əməkdaşlarının əməklərinin kəskin artırılmasından söhbət getmir. Həm də bilirsiniz ki, Prezident sərəncamı ilə dövlətin ümumi təhsil müəssisələrində çalışan və bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin də aylıq vəzifə maaşları gələn aydan 20% artırılacaqdır. Azərbaycanda heç kimə sir deyil ki, xüsusilə də təhsil müəssisələrinin rəhbərləri, deyərdim ki, həm də təhsil müəssisələrinin işçiləri əsasən dairə və mərkəz seçik, məntəqə seçik komissiyasında cəmlənirlər və onlar dairə və məntəqə seçik komissiyasında saxtalaşdırma ilə seçkilərin, nəticələrinin saxtalaşdırılması ilə məşğul olurlar. Göründüyü kimi seçki prosesində saxtalaşdırma əməliyyatı əsasən onların iştirakı ilə həyata keçirilir və prezident sərəncamı ilə də ən çox diqqət göstərilən hüquq mühafizə orqanları və eyni zamanda təhsil işçiləridir. Sual olur ki, nədən səhiyyə işçilərinin əməkləri artırılmır? Məsələn, deyək ki, səhiyyə işçilərinin əməkləri təhsil işçilərinə müqayisədə daha da azdır. Mən demirəm ki, təhsil işçilərinin əməkləri daha yüksəkdir, amma 2018-ci ilin 1 yanvar tarixinə əgər biz diqqət yetirsək, bəlli olacaqdır ki, Azərbaycanda səhiyyə işçilərinin orta aylıq nominal əməkçisi 222,5 manat, yəni dollarla ifadə edəsək 130 dollar, təhsil işçilərinin orta aylıq nominal əməkçisi isə 322 manat, dollarla ifadə edəndə 190 dollar təşkil edir. Yəni, göründüyü kimi səhiyyə işçilərinin əməkçisi, təhsil işçilərinin əməkçisi ilə müqayisədə ən azı 1,5 dəfə aşağıdır. Amma Azərbaycanda əməkçi üzrə dövlət siyasəti əməyin dəyəri və ehtiyaclarının qiymətləndirilməsi əsasında həyata keçirilməmişdir. Və hakimiyyət təltiflərlə, mükafatlarla, xüsusilə də belə deyək ki, seçilmiş qruplarla, əməkçi artımları ilə bir növ Azərbaycanda özünün mövcudluğunu qorumaq məqsədi güdür. Bunu mütləq qeyd eləmək lazımdır. Yer gəlmişkən diqqətinizə çatdırım ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin verdiyi məlumata görə 2019-cu ilin 1 iyul tarixinə Azərbaycan Respublikası Prezidentinin təqaüdünü alanların sayı 239.804 nəfər olubdur. Yəni, göründüyü kimi yüksək əmək haqqı alanlar və onlara xüsusi diqqətin əlaməti olaraq həm də mövcud rejiminin ömrünün uzaldılmasında daha çox maraq olanlardır. Yəni, bir növ represiya maşınının icraçıları sayılan hüquq mühafizə orqanları, xüsusi xidmət orqanlarının əməkdaşları, təmsilçiləri daha yaxşı sosial və maddi rifaha malik olurlar. Onlar yalnız əmək haqqları və digər ödənişlər hesabına təmin olunmur. Onlar həm də özlərinin vəzifə səlahiyyətlərindən sui-istifadə edərək biznes fəaliyyəti ilə məşğul olurlar. Eyni zamanda bu seçkini saxtalaşdıranlar və o saxtalaşdırılmış protokolları deyək ki, tərtib edənlər, onları imzatanlar da bir növ hakimiyyətin diqqətindən kənarda qalmır və sentyabr ayının 1-dən etibarən onların da əmək haqqının qaldırılması gözlənilir. Bununla qədər qeyd eləmək istəyirəm ki, hakimiyyətin bu sahədəki diqqəti yalnız əmək haqqı artımlarından ibarət deyil. Hakimiyyət bilirsiniz ki, həm də kütləvi informasiya vasitələrinə, dövlət dəstəyi fondu vasitəsilə, eyni zamanda qeyri-hökumət təşkilatlarına, dövlət dəstəyi şurası vasitəsilə büdcə vəsaitlərini Azərbaycandakı mövcud siyasi rejimin təbliğatçısı olan qəzetlərə və qeyri-hökumət təşkilatlarına ayrılır və onlar arasında bölüşdürülür. Məsələn, məlumat üçün qeyd edeyim ki, 2008-ci ildən 2018-ci ilə kimi təxminən 10 il ərzində Azərbaycanda QHT-lərə Dövlət Dəstəyi Şurasının xətti ilə 29.564.070 manat vəsait hökumət yönlü qeyri-hökumət təşkilatları arasında bölüşdürülübdür. 2010-2015-ci illərdə dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan yalnız kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna 76 milyon manat vəsait ayrılıbdır. Yəni, bu vəsaitlər bir yerdə 100 milyon manatdan çox deməkdir və bu kifayət qədər böyük vəsaitlərdir ki, bu günlərdə qeyri-şəffaf və hesabatsız şəkildə bölüşdürülür və bundan da ən çox faydalanan, yenə qeyd elədiyim kimi, müstəqil olmayan qeyri-hökumət təşkilatları və eyni zamanda qəzetlərdir, müəyyən bir internet portallarıdır. Bununla yanaşı bilirsiniz ki, Azərbaycanda mətbuat işçilərinin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə də indiyə qədər dövlət büdcəsindən vəsait ayrılıbdır və dövlət vəsaitləri hesabına
ilk dəfə 17 mərtəbəli, 2 bloklu, 156 mənzilli bina tikilibdir və 2013-cü ildə yenidən daha 155 jurnalistə mənzil hədiyə olunubdur və bütövlükdə götürəndə ümumiyyətlə mənzil alan jurnalistlərin sayı hazırda 411 nəfərə çatıbdır və 3-cü binanın da təməli qoyulubdur və gözlənilir ki, 3-cü bina da yaxın zamanlarda başa çatdırılacaq, ən gec 2020-ci ildə həmin o binada mənzil gözləyən jurnalistlərə hədiyə olunacaqdır. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun hesabatında qeyd olunur ki, təhvil verilən birinci binanın inşası üçün 22 milyon 396 manat, eyni zamanda ikinci binanın inşası üçün isə 34 milyon manat vəsait ayrılıbdır. Yəni, ikisi birlikdə hal-hazırda qeyd olunduğu kimi 56 milyon manatdan çox vəsait deməkdir. Və bu artımlar, eyni zamanda bu vəsaitlər nə məqsədlərə xidmət eləyirdi? İstərdim ki, bu barədə hörmətli dinləyicilərimiz də bilsinlər və agah olsunlar ki, burada başta məqsəd ondan ibarətdir ki, mövcud siyasi rejimi saxlayanları daha yaxşı qidalandırmaq və eyni zamanda onların sosial təminatlarını həyata keçirmək, onların ehtiyaclarını ödəmək və onları hakimiyyətdən asılı vəziyyətə salıb, həmişə də hakimiyyətin təbliğatçılarına, deyək ki, yalanların müəyyən tirajlanmasına və ictimailəşməsinə cəlb etməkdən ibarətdir. Və bütün bunlar neft pulları vasitəsilə həyata keçirilir. Ölkəyə gələn əsas neft pulları bilirsiniz ki, dövlət büdcəsi ilə bölüşdürülür və bölüşdürülmüş vəsaitlər də daha çox sosial məqsədlərə, eyni zamanda tikinti vəsitələrinin maliyyələşdirilməsinə istifadə olunur. Ümumiyyətlə, dövlət indiki halda nəzərə alsaq ki, Azərbaycanda universitetlərdə çalışan professorlara deyək ki, verdikləri maaş polislərlə müqayisədə 1,5-2 dəfə azdır. Eyni zamanda Azərbaycandakı dövlət səhiyyə müəssisələrində həkimlərin maaşı polislərin maaşından 5 dəfə azdır. Yəni, bu onu deməyə əsas verir ki, Azərbaycanda daha çox bu vəsaitlərin daha çox hissəsi büdcə vəsaiti ilə bölüşdürüləndən sonra seçkilərin saxtalaşdırılmasında iştirak edənlərə çatacaq. Eyni zamanda Azərbaycandakı mövcud hakimiyyəti müdafiə edən və onu qoruyan repressiya maşınının əsas iştirakçılarının maddi rifahının yaxşılaşdırılmasına yönəldiləcəkdir. Gəlin görək, bunlar baş verəndən sonra hansı dəyişikliklər bizi gözləyir? Təbii ki, bu vəsaitlərin bölüşdürülməsi istənilən halda iqtisadiyyata əlavə pul kütləsinin buraxılması deməkdir və bayaq qeyd elədiyim kimi bu il ərzində 2,3 milyard, gələn il ərzində isə 3 milyard manat vəsait əlavə olaraq iqtisadiyyata cəlb olunacaq və istehlakçı olaraq bu vəsaitin sahibləri onu xərcləmək məcburiyyətində qalacaqlar. Bunun nəticəsində bizi ən çox narahat edən məqamlardan biri məhz bu 5,3 milyard manat əlavə vəsait hesabına tələbin artması və tələbin artmasının da sayəsində qiymətlərin bahalaşması olacaq. İndiki halda inhisarçı şirkətlərin mövcudluğunu və bazardakı hökmran mövqeyini nəzərə alsaq, çox güman ki, həmin vəsaitlər məhz qiymətlərin artırılması ilə o vəsaitləri əldə edən, hətta minimum pensiya şəklində, minimum əyəqi şəklində o vəsaitlərə sahib olan aşağı ödənişli əmək haqqında çalışanların da xərclərinin artımına gətirib çıxara biləcək. Çünki qiymətlərin artırması qiymətlərin bahalaşması həm də xərclərin artımı deməkdir və belə olan halda da çox güman ki, ümumilikdə istehlakçılar nəinki faydalanacaq bundan, hətta əksinə daha çox itkilərlə qarşılaşacaq. Digər bir tərəfdən bu vəsaitlərin dövrəyə çıxması banklardan kənarda nağd əməliyyatların da miqyasını və həcmini genişləndirəcək və bu deməkdir ki, gizli iqtisadiyyat daha da inkişaf eləyəcək, çiçəklənəcək və gizli iqtisadiyyatın inkişaf eləməsi, çiçəklənməsi həm də bu nağdsız dövriyyənin miqyasının və onun həcminin genişlənməsi ilə birbaşa əlaqədardır və bu da Azərbaycanda indiyə qədər mövcud olan problemləri, xüsusilə də gizli iqtisadiyyatla bağlı çətinlikləri daha da artıracaqdır. Və biz bir tərəfdən sevinirik ki, əmək haqlarımız artır, maaşlarımız qalxır, halbuki bu bütövlükdə işləyənlərin hamısına şamil olunmur, amma digər bir tərəfdən də biz nəzərə almalıyıq ki, bunun əks effektləri yaranır və əks effektlərindən biri ondan ibarətdir ki, minimum əyəqin artımı hesabına dövlət büdcəsinə sahibkarlar daha çox sığorta ödənişləri həyata keçirirlər, qiymətlər bahalaşır
banklardan kənarda nağdı pul dövriyyəsi çoxalır və bunun da fəsadları bir növ yalnız əməkləri artanlar və yaxud da minimum pensiyaları qaldırılanlara deyil, həm də bütün istehlakçılara təsir edir. Çünki bəzi adamlar ümumiyyətlə nə işləmirlər, nə pensiya almırlar, amma onlar da məcburdurlar ki, baha qiymətlərə ərzaq və digər təminatları qarşılasınlar və onların da xərclərinin çoxalması son nəticədə ölkədə yoxsulluğu daha da dərinləşdirəcək. Bilirsiniz ki, bu yaxınlarda biz yoxsulluqla bağlı Dünya Bankinin hesabatını da sizinlə müzakirə elədik və bəlli oldu ki, Azərbaycanda yoxsulluq heç də rəsmi olaraq açıqlanan 5% həcmində deyil. Azərbaycanda yoxsulluq Dünya Bankinin qiymətləndirmələrinə görə kənd yerlərində 30%-dir, ümumilikdə 24%-dir, şəhər yerində, yəni Bakı şəhərini biz əsas götürürük, 19%-dir. Göründüyü kimi, Azərbaycan əhalisinin hər 4 nəfərindən biri orta hesabla yoxsulluq içərisindədir və bu yoxsulların da vəziyyətini hesab edirəm ki, mövcud qiymət artımları, gizli iqtisadiyyatın miqyasının daha da genişlənməsi biraz da pisləşdirəcək. Buna görə ilk növbədə Azərbaycan hakimiyyəti bu problemlərin həlli istiqamətində fəal olmalıdır. Təəssüf ki, biz bunu dəfələrlə deməyimizə baxmayaraq, artıq onun vaxtı da keçibdir. Çünki nə vaxt ki, elan olunmuşdu ki, minimum əhəqə artacaq, o zaman biz demişdik ki, Azərbaycanda anti-infiliyasiya tədbirləri ilə bağlı prezident fərman verməlidir və bir çox istiqamətlər üzrə artıq tədbirlər həyata keçirilməlidir ki, süni qiymət artımından yol verilməsin. Amma Azərbaycanda qiymət artımını biz hər gün hiss edirik. Bu da yay mövsüm olmasına baxmayaraq, Azərbaycanda ən çox bahalaşan və bahalaşmaya məruz qalan kənd təsərrüfatı məhsullarıdır, meyvədir, tərəvəzdir, bostan bitkiləridir. İndiki halda hesab edirəm ki, Azərbaycanda bu növ məhsulların bazar qiyməti heç vaxt bu qədər baha olmamışdır və bunun da əsas səbəblərindən biri məhz ölkədəki mövcud inçarçılıqla bağlıdır. Bu baxımdan da anti-infiliyasiya tədbirlərlə yanaşı, həm də Azərbaycan hakimiyyəti anti-inçarçılıq fəaliyyətini də gücləndirməli idi ki, son nəticədə baş verən dəki dəyişiklər əsaslı şəkildə qiymət artımına gətirib çıxarmasın. İndiki halda sentyabrın birinə çox az bir müddət qalıbdır və mən düşünmürəm ki, bu qısa bir müddətdə Azərbaycan hakimiyyəti qarşısında duran bu həlli vacib olan məsələlərin həyata keçirilməsinə nail olacaq və bu təbii ki, mümkün deyil, amma indiyə qədər ki, fəaliyyətində də buna bir maraq görsətməyib və nəzərə alsaq ki, Azərbaycanda həm də infiliyasiya gözləntiləri çox yüksəkdir. O baxımdan da mən düşünürəm ki, ölkədə qiymət artımı qaçılmazdır və qiymət artımı əsasən hesab edirəm ki, payızda daha ciddi şəkildə öz təsirlərini ailə büdcəsinə göstərəcək və payız aylarında dolanışıq və yaşam şərtləri daha da pisləşəcəkdir. Oktyabrın birindən Azərbaycanda minimum pensiyaların artırılması nəzərdə tutulur. Bilirsiniz ki, minimum əməkliklər sentyabrın birindən 250 manata çatdırılır, minimum pensiyalar oktyabrın birindən 200 manata çatdırılır. Amma açıqçımın sonunda qeyd eləmək istəyirəm ki, minimum pensiyaların artması yalnız 200 manatdan az pensiya alanların pensiyasında dəyişiklərə gətirib çıxaracaq. Və bu deməkdir ki, təxminən 600 min nəfər bundan bəhrələnə biləcək, amma yerdə qalan 700 min pensiyacının pensiyasında isə hər hansı bir dəyişikliyin baş verəcəyini gözləməyə dəymir və o pensiyacılar əgər 200 manatdan əlavə vəsait alırlarsa, yəni ki, onların pensiyaları 200 manatdan çoxdursa, bu oktyabr 1-də baş verəcək minimum pensiyaların artırması ilə bağlı fərman onların heç birinə aidiyyəti olmayacaq. Yəni, onlar yenə də bəlki səviyyədə, bəlki məbləğdə pensiya almaqda davam edəcəklər. Son fərmanda diqqəti çəkən məqamlardan biri də ondan ibarətdir ki, pensiya kapitalı, hansı ki, bu 2006-cı ildən indiyə qədər hər bir şəxsin hesabında yığılır, o pensiya kapitalının gələn ildən indeksləşdirməsinə başlanılacaq və bu indeksləşdirmə infiliyasiya səviyyəsi əsasında həyata keçiriləcək. Amma təəssüflər olsun ki, Azərbaycanda açıqlanan rəsmi infiliyasiya, gerçək infiliyasiya deyil və bu günləri, əgər biz diqqət yetirsək, ötən 7 ayda 2,7%-lik infiliyasiya səviyyəsi elan olunubdur, amma gerçəkdən infiliyasiya bəlkə də 10%-dən də yüksəkdir və xüsusilə də ərzaq məhsullarının qiyməti və infiliyasiyası daha ciddi şəkildə əhalinin həyat səviyyəsinin pisləşməsinə təsir göstərir. Ona görə də infiliyasiyanın artmasını da nəzərə alsaq və bu rəsmi olaraq, əgər fiksə olunmursa, rəsmi olaraq elan olunmursa, onda kapitallaşmış sığorta haqları da ciddi şəkildə indeksasiyaya məruz qala bilməyəcəklər. Yəni ki, çox güman ki, gələn ildən tətbiq olunan bu indeksləşdirmə hər bir şəxsin
hesabında toplanmış pensiya kapitalının cüzi miqdarda artımına gətirib çıxaracaq. Amma gözləntilərdən biri ondan ibarətdir ki, gələn ildən mövcud pensiyaların indeksləşdirilməsi zamanı ortalıq əmək haqqının artım səviyyəsi əsas götürüləcək. İndi bu il ərzində ortalıq əmək haqqının artım səviyyəsi daha yüksək gözlənilir. Çox güman ki, ilin sonuna qədər bu 10%-ə yaxın olacaq və bu imkan verəcək ki, 2020-ci ilin 1 yanvarından sonra mövcud pensiyaların indeksləşdirilməsi zamanı 10% həcmində əlavə deyək ki, vəsait cəlb olunsun bu prosesə və hesab edirəm ki, bu da bir tərəfdən yaxşı bir əlamətdir. Çünki ən azı 10%-lik artım gözlənilir 2020-ci ilin 1 yanvarından. Digər bir tərəfdən də nəzərə alsaq ki, bu sosial müdafiə fondunun və bütövlükdə götürəndə dövlət büdcəsinin maliyyə imkanları məhdudlaşdığı bir şəraitdə əlavə yük yaradacaq və bu da qorxuram ki, növbəti üçün büdcə gərginliyinə və büdcə böhranına gətirib çıxarsın. Hörmətli dinləyicilər, mən bugün sizlə bölüşmək istədiyim narahatçılıqlarım bunlardan ibarət idi. Ümid eləyək ki, bu əməkların artımından sonra qiymətlərin səviyyəsində ciddi artımlar olmayacaq. Təbii ki, mən də bunu arzulamıram bir istehlacı kimi hesab edirəm ki, qiymətlərin sabitləşməsi son nəticədə hər birimizin marağına uyğundur. Amma nə qədər ki, ölkədə inhisarçılıq var, nə qədər ki, ölkədə süni qiymət artımları müşahidə olunur, bir o qədər də inflyasiyanın yüksək səviyyəsinin təsirlərinə biz məruz qalacağıq. Bununla mən çıxışımı bitirmək istəyirdim. Hər birinizə, diqqətinizə görə, eyni zamanda məni izlədiyinizə görə təşəkkür edirəm. Çox sağ olun.